Salam Lalə, bəli, qeyd etdiyiniz kimi sərs atlarından etibarən Azərbaycan televiziyası olaraq köçün ən son məlumatlarını çatdırmağa çalışırıq. Hazırda biz sizi Ağalıdan salamlayırıq. Bəli, qeyd etdiyiniz kimi artıq mərhələli şəkildə sakinlər öz evlərinə, öz yurtlarına çatırlar. Elə görə bilərsiniz ki, məndən də arxada məhz onların əşyalarını daşıyan yük nəqliyyat vasitələri artıq Ağalıya daxil olub, hissə-hissədə elə vətəndaşlar da artıq kəndə çatırlar. Və bir məqamı vurğulamaq istəyirəm ki, görə bilərsiniz ki, qələbəlikdən də görə bilərsiniz ki, bundan əvvəl bura köçən Ağalı sakinləri öz qohumlarını, öz doğmalarını qarşılamaq üçün məhz kəndin meydanına, mərkəzinə toplaşıblar. Sözün əsr mənasında Ağalıda bayram havası özünü göstərir. Elə istərdim ki, məhz burada sakinlərin öz təəssüratlarını, onların həyəcanla gözləyən qohumlarının təəssüratlarını öyrənək. Salam, hər vaxtınız. Salam, hər vaxtınız. Özünüzü təqdim edin. Mən Məmmədova Həcər Qədir qızı, Ağalı kənd sakiniyəm. Həcər xanım, qohumlarınızı gözləyirsiniz deyəsən. Necədir təəssüratlar? Çox sevinirəm. Çünki mənim qohumlarımın yarısı buradadır. İndi 3 ailə də gəlir. Qohumlarım içində əmimgildir, bibim oğludur və əmimin oğludur. İnşallah olan yolunu gözləyirik. Yığışmışıq meydana. İnşallah. Nə vaxtdan köçmüşsünüz? Necədir şərait burada? Şərait çox yaxşıdır. Düzdür, Bakıda doğulmağıma baxmayaraq, orada böyüyüb boy başa çatmışam. 28 yaşında mən artıq bura keçdim. 29 yaşımı dekabrın 6-sı burada keçirmişəm. İlk dəfə olaraq 29 ildən sonra və 29 yaşımı ilk dəfə mən Ağalıda keçirmişəm. Mənim üçün çox özəl bir günü idi. O günü, necə deyim, xatirələrdə yaşatmaq üçün, hətta tortun üzərində də onu qeyd elətdirdim ki, Zəngilanda ilk ad günüm mənim üçün çox sevindirici bir hal idi. İşğaldan azad olunmuş ərazidə ilk dəfə doğum günümü keçirmək. Təşəkkür edirəm. Xeyirli olsun, bayramınız mübarək. Bəli, qeyd etdiyimiz kimi Ağalı sözün əsl mənasında bayram havası özünü göstərir və sakinlər daxil olduqdan sonra sözsüz ki, daha da burada belə deyək ki, sözün əsl mənası bayramı müşahidə eləyəcək. Hələ ki, təəssüratlar bu şəkildədir. Lalə, böyük həyəcanla, böyük sevinclə artıq sakinlərin bura daxil olmasını gözləyirik. Bir neçə dəqiqə qalıb, bir neçə dəqiqədən sonra məhz sakinlər öz evlərinə, öz yurtlarına gələcəklər. Biz onların da təəssüratlarını öyrənib növbəti buraxılışlarımızda məhz tamaşaçılarımıza ən son məlumatları çatdırmağa çalışacağıq. Hələlik isə bizdən bu saata bu qədər.